Ağayev Mənsur Ağaoğlu onun qələbədən bir gün ayrılırdı. Əslən Kürdəmirin Sığırlı kəndindən olan Mənsur 29 iyul 1994-cü ildə Hacıqabğalın Padar kəndində dünyaya gəlib. Boya başacağı Azərbaycan tarixindən qızıl hərflərlə yazılmış Vətən müharibəsində iştirak Mənsura da nəsib olur. O könüllü olaraq 3-cü Qarabağ müharibəsindən qatılır. İki günlərdən nizam-intizam və qətiyyətli duruşu ilə döyüş yoldaşları arasında diqqəti cəlb edir. Ailəcanlı olan igidimiz Bakıda mühafizə xidmətində işləyərək ailəsinin dolanışından kömək edirdi. Hündürboy yaraşıqlı olduğu üçün hərbiçi olmağı özünə çox yaraşdırırdı. Lakin bu ona qismət olmadı. Mənsur sonuncu dəfə Noyabrın 7-sində ailəsinə zəng edib, yaxşı olduğunu bildirmişdir. Anasının dediyinə görə, 44 gün Vətər müharibəsinin 44 gününü dayanmadan vurulub və yalnız sonuncu gün, Noyabrın 9-unda Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olub. Mənsur Qarabağın azad olunmasında yaxından iştirak edərək, həsrətində olduğumuz Qarabağın ətrinə çiyərinə çəkərək şəhalətə qurban düşmüşdür. Canını Vətənə fəda edən Mənsur Padar kəndinin ilk şəhididir. Şəhidimiz sığırlı kəmsəv sanlığında dəfn edilib. Məkanı cənnət, ruhun şad olsun şəhidim. Başını vətən sağı olsun. Bitəcəyi həsrətdə, sevgiyliyim əlbəttə, o uşar cənnəhddə sevənlər bir gün. Məni sənə məl i'll should...